Mən də öz növbəmdə bütün məclislərini salamlayıram. Hər kəsə xoş gəlmişsiniz deyirəm. Ramiz müəllim, çox sağ olun. Çox təşəkkür edirəm. Günay xanım xoş gəlib. Sahir qardaşımın qrupu çəkir bizi. İnşallah gözəl bir məclis olacaq Allahın köməyi, Allahın izni ilə. Həmişə elimizdə, obamızda toy olsun, bayram olsun inşallah. Pis günlər, çətin günlər hamımızdan uzaq olsun. Biz də bil ki, musiqi nümrəsi ifa edək ki, Sahir Məmmədov qrupu bizi tarixi yaddaşlara həkk eləsin inşallah. Gəlsin musiqimiz. Maram, doğrudan mı göz alırım?
doğrudan mı göz alıram? Doğrudan mı göz alıram? Azaldıkça nur gözümde, nale koprar sözümde, tükendiyce güç dizimde, hayallara hey dalıram, doğrudan mı göz alıram, doğrudan mı göz alıram, doğrudan mı göz alıram? Doğrudan mı göz alıram?